Mən Atabayev Abdurrahman, Ürgen şəhərindən mən, yaşım 14-də. Instagram, aşıla düzülüşünü görüb qızıqqanma. Mən öydəkili arxitektur çəkədi, ləkin mənə bu madı uzağı, qullarım gəlişmədi. Ki, özüm yaxşı olan kəsbim, şu dəstəçılığa gəlib getdim. Mən hayatta Bill Gates'e oxşar, Microsoft, Windows oxşan, Maşın nəsələni yaratacaq hərəkət qılamaq. İmanla özümü dəstorçula bilənməz, başqa saxlanan egəlləyən adamla bilən birgə buluşun istəyirəm. Məsələn, arxitektura okudun, buğaltıyadla bilən. Dəngəsəlikli iş üçün əvvəlan telefonunu çəpbosanma çıxış gərək. TikTokla çəpbosanmaz qutuluş gərək. Nəçindəsə, TikTok ilə Instagramla dəstorçula yaratqan. Video oyunlardan qutuluş gərək. Özlərin yaratqan nəsəsənə girməkdə, ləkin bir anı qımatlı vaxtını oğuluydu. Vaxtımı köpərək, özüm yaşı gəbirdə işlərimə sahib edirəm. Əvvələn bu kompüter, örgən nəsələrim öyə gəb təkrarlaşın yaxşı görəmə. Köpünçə sport tonik brusplan şullanıb duruşun yaxşı görəmə. Maqsadım mənə Özbekistandakı ən yaxşı dəstorçulardan biri buluşun istəyəm. Köpincə Google kampaniyasında işləsinə haqlıyım.